Nümayişi Azercell təqdim edir. 2014-cü ildə Braziliyada təşkil olunacaq Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində martın 22-sində Lüksemburq şəhərində Lüksemburq yığması, martın 26-sında Bakıda Portuqaliya yığması ilə qarşılaşacaq Azərbaycan milli komandasının bugündən etibarən Bakı şəhərində təlim məşq toplanışı başlayıb. Artıq bu gündən etibarən təlim məşq toplanışına yığışmışıq. Qarşıdakı vacib oyunumuz var. Əsas Lüksemburq oyununda səfərdə oynayacağıq. Bizim yəni səviyyədə bir komandadır. Bu çox maraqlı oyun olacaq. Bu il mümkün qədər çox xal toplamağı istəyirik. Bu Lüksemburq da xallı oyunlardan biridir. Yəni, əsas bu oyuna köklənmişik səfərdə xallı dönək. Bugündən etibarən milli komanda yığılıb. Hamımız bir yaxda iclas oldu, canla başla yığışmışıq ki, qabaqda çətin oyunla gözləyir bizi, həm Lüksemburq, həm də evdə Portuqaliya ilə. Ona baxmayaraq, biz də istəyirik xal alaq. Birinci oyunumuz Lüksemburqdadır. Bu oyuna da ciddi hazırlaşıb, mənə gəlir ki, səfərdən xalla dönmək olar.